Yunus Leysi Tehran Universitetində kimya mühəndisliyi e, oxudu. Bunun davamında yüksək lisansını Təbiət Müdərris Universitetində bioteknologiya bio mühəndisliyi e, fəaliyyətləri və toplumlar üzərində tamamladı. 2009 ilində eyni bölümdə doktorasını Kanada'nın Laval Universitetində bitirən Yunus Leysi postdoktorasını 2009-2010 illəri arasında biomedical technology Nikol Universitetində tamamladı. Ə, təbii ə, bunlar UNICEF-in rəsmi eğitimi, rəsmi ağamuzəçi ilə əlaqəli bilgiler ya da məlumatdır. Amma bunun kənarında arxiv araşdırmasına yönəldi UNICEF və bir neçə məqalədə ya qələmə aldı ya da ingiliscedən farscaya tərcümə elədi. Ə, bunlardan ən önəmlisi, ən mühümü ə, Abrahamiyanın Firqe Demokrat Azerbaijan və Hezbe Tudə adlı məqaləsini və ya, ya başqa bir kəlməylə desək, hardasa unudulmuş olan məqaləsini tərcümə etdi. Ə, i̇çində olduğumuz və Azərbaycan tarixində ə, ə, əhəmiyyətli olan, ə, əhəmiyyətli bir yerə sahib olan Azər Ayında isə ə, tam da bu günə gəlmiş bir məqaləti çıxdı. Adı Zəbani Türkiyə Azərbaycanı Azrəzaşah ta pişevəri. Bunu radio zamanədə bu gün yayınlanıb oxuya bilərsiniz. Dostlar, təkrar sizə xoş gəldim deyirəm. Yunus bəy, siz də çox sağ olun həm konfrans üçün, həm də bizim dəvətimizi qəbul edib bu proqramı bir-birinə cəllaşdırdığı üçün. Lütfən mikrofonu alıb danışınıza başlaya bilərsiniz. Buyurun. Ə e, çox sağ olun. Ə e, Laləxan təşəkkür edirəm sizdən xüsusilə ə e, Civic Nation-dan. E, və salamlayıram bütün dostları ki, burada siqnaları mənzumda görürəm və bu səsəsin 104 e, Club House-dan eşidirlər və ya sorular bu e, proqramı dinləyəcəklər. E, vaxt itirmədən e, mən Uh, danışığa başlayıram. E, Çalışıram burda o oxuduğum, öyrəndiklərimi e, sizlə paylaşım. Necə ünvan olundu? E, mənim danışığım 1320-24-1325-ci illərdə Azərbaycanda keçən tarixi hadisələr partında olacaq. E, Mirzə Əfəndiyev Tovuzadə xalq aləyi Şəsrullah Pişəvəri adından ə, tanınır. O 111-ci əkamarı illərinin səfər ayında dünyaya gəlir və bunu biz it's a very soft ميلاد demişik 93 və günəşün 272-ci illərindədir. Seyidlər Zeyvəsi kəndində, Qəfalpanın yaxınlığında olan bir köçətdir. Burada dünyaya gəlir, təbii ki, Qubseyid və Seyidlər kəndindədir. O zamanın e, nəzərəsax e, Azərbaycanın cəmiyyətinin 100-ə səhsəli kətlərdə yaşayır və 120-si şəhərlərdə, qəsəbələrdə Yəni biz bir kəndlərin birin bir nümunə nəzərdə alsaq, bu kəndin mədəssəsi yoxdur. Ən yaxın mədəssə 6 kilometr ərazi məsafədədir. 600 nəfər cəmiyyətdə olan bir kəndin içərisində 15 və ya 20 nəfər kişi və çox olsa 1 və ya 2 nəfər qadının yazıb və pozmaq savadı var. Behdaşdan heç bir xəbər yoxdur e, və udurşu e, görürük, hər 5 nəfər e, niyə gələn uşaqdan döyüdü, dünyasını dəyişir. E, təbii ki, Pişəvərinin Yadzavadzadə Xalxanovun ailəsi də bu azınacaqlıqdan e, təəssür alır və ailəsinə təcavüz olduğuna görə e, 10-13 yaşlarında Bakıya səfəri etməyə məcbur olur. 1-ci e, və orta e, məktəbi təbii ki, Bakıda, e, Abşeron əhəllərində keçirdiyik, orada bundan qabaqçı getmiş öz ə, həm ləyaqətləriçi var atasın tərəfindən onlardan köməklər alır, müəllimləri olur onun. Ki bu 1905-1908-ci illərdədir, yəni 1886-1289-cu illərdədir. Bu illərdə biz baxsaq 3 mühüm ittifaqlar düşür, ən böy siyasi inqilablardandır, Qafqazda və İranda. Onlardan biri ə, 1905 Rusiyada olan inqilabdır məşru İran'da olan məşrutiyyət inqilabıdır və cavan tutqurların inqilabıdır. Çünki bunlar çoxlu təsirlər qoyur, soralar, e, xüsusilə Pişevərin e, düşüncələrində, fəaliyyətlərində. <coughs> Təbii ki, hər də bu inqilabın e, çox kompleks e, mövzulardan biridir, yəni saatlar bu haqqda danışmaq, onlar günlər. E, vəli burada mən fərat keçirəm ki, bir dəfə ki bu nə təsirləri qoymuşdur Pişevərin yaşa-aşında və düşüncələrində. E burada sol sosializm fikirləri var, nasyonalizm, millətçilik fikirləri var, islamçılıq fikirləri var, azadlıq haqqının qırağında və buna bir-birindən ayırmaq həqiqətən rahat de, rahat de işdədir. Yəni deyək ki, uzun e, bəhsləri istir. Bunun qırağında təbiəti biz görmürük 3 e, e, dildə e, mətbəatda yazılır. Yəni yazı baxımından fars dilindədir, Azərbaycan türkcəsidir və uثمان e, türkçəsi var və buları o əsaslanda demək olar ki e, siyasi cəhətləri də fərqlidir. E, bunların arasında ancaq bir az məşruiyyətə bir slaydda fərq görürük. O da budur ki, bilirsiniz, məşrutətçilər Tehranı fəth edirlər və Məhəmməd Əli Şah 1909-cu ildə Rusiyanın səfaratından çüb Tehran'dadı pənaq gətirir. E, bu orada təhəssünə başladılar və təbiyyətən durdaq Məhəmməd Şah da Saltanattan xal olur və onun ondan sonra məcbur olur ki, İranı təcridsin. Əlbəttə bu təcrid İranın sürcün getməsi ə, bir yenilik olur çünki ondan sonra gələn bütün padşahlar da elə həm o yolu gedirlər və İranınla qıraxta ödürlər. Necə ki Məhəmməd Şah İtaliyada ölür, Əhməd Şah Parisdə, Fərozədar Riza Şah Johessbekdə, Məhəmməd Riza Şah da Kahredə Əlbəttə, bunun qramında e, cemaatin də reaksiyası heç fərqlənmir bu yəni 4 dənədə. Necə ki, e, munda nəhsəndə bunu Cərzu, Vəliyət Təbrizdən çıxanda cemaət uşaq kimi ağlırdılar və Vəliyət Təbrizdən uzaqlaşanda cemaət papaqların güyə tülətdilər. İ, e, Byronun bir cümləsi var, deyir, bir damla mürəkkəb milyonların fikrini oyatmaq üçün kifayətdir. Ə püşəvərin ən böyük fəaliyyəti təbii ki, jurnalist jurnalistlikla keçibdi. Bəli, müxtəlif jurnallarda, eee, yazıbdı. Ancaq bu mövzuya həqiqətən vaxt eləm, vaxt olmur, yetişəm. Ona görə bununla keçirəm və çoxlu çalışıran siyasi mövzulara və o işləri ki, baş sonra Azərbaycan Demokrat Fırqəsi yaranana ona çatam. Və ondan qabaq 1320-ci illərdən olan o zəminlər də vardı. İstərdim ki, ə e, olaraq biraz e, toxunum. Eee, nəzər şilirsiniz, e, 1320-nin e, şəhrivər ayında, yəni 1941-də e, ikinci dünya müharibəsinin başlanğıcından sonraki Almanlar az qalmışdı Stalinqradda, cənki ələlər, qafqazı da alalar. Təbiətdən bu fikrə düşürlər ki, bir müttəfiqlər e, koridoru açalar, İran yolu ilə ki, eləyə bilərlər, e, şuraviya çövhərləri yetərələr. Və bu əsaslan ee ingilislərin qonşunu həm e, batı tərəfdən, həm şərq tərəfdən İran'a qonşular gəlir. E, Şuravendə qonşular İranın şimal hissələri, Nəzarbacan, Gilan, Mazandaran və Xorasanı e, işğal edirlər. Və bundan sonra da Amerikalılar gəldilər İran'a. Təbiətam burada e, o şey ki, Abbas Ənanət də e, kitabında bular, xülasə edibdir son kitabında. Budur ki, bunun nəticəsində ee Biz görürük ki, bu xarici insanların, adamların təsiri vardır İranın siyasətlərində. Təbiyyətən bu müttəfiqlərin qoşulduğu gələnin nəticəsində biz görürük ki, Əşaq İrandan getməlidir, məcburiyyətdədir və onun yerinə cəvan oldu Məhəmməd Əşaq ki, 21 yaşındadır, işə başlayır və bunun qırağında biz təbiyyətən çuqulu hökumətin içərisində Da, darba qarşılıq görüşürük görürük. Və bunların ən mühüm hadisələrdən biri mərkəzlən xəşin arasında yaranan bir sıra təzadlardır. Vəli xəşərçi vardır. Burada, e, mətbuatın azad olması, vətfoqluq e, azadlıq biz burada görürük mə, mətbuatda və siyasi fəaliyyətlər. Ə e, reaksiya açığı vardı bu istər e, e, bu farsların burada istəklərinin qabağında e, 1320-ci illərdə və 1400-cü illərdə nasyonalizmdir. Bunu həm pişevərnə zühur vasitəyində görürük, həm səddirin ki, Tehranda və başqa nahiyələrdə cündəcünüpdə və Xorasanlarda da bunu görürük ayrı şəkillərdə. Azərbaycanə gələndə təbiiyətən bir sıra siyasi ə təşəkkürlər yaranır çünki bu suğular fərqənin yaranmasında mühüm nöqtələr oyulurlar. E, necə ki dedim, 1920-də bu siyasi zindananların azad olmasına da zər olur. O cümlədən peşevərlərin özü də zindandan çıxır və ə, 53 nəfər rə ki, sol baxışlıdılar, marksist düşüncəlilər çoxluğu, bizlər başqa ölkələrdə öyrgərlər dərslərini keçirdiblər, ya şərqdə ə, zindandan çıxırlar. Və bundan sonra bizləri, eee, biz partiyaların yaranmasını görürük. Bunun qırağında biz ayrı bir məsələyə də göz atmalıyıq. E, o da budur ki, həm bazarda, həm şəhərdə yaşayan orta və ortadan aşağı təbərə, yəni iqtisadi baxışdan cəmaatın çoxlu e, fəaliyyətləri məzhəbi cəhətdədir. Yəni də belə o baxışdan cəhtdən deyirəm ki, sonra Firqənin, eee, sərniştində mühüm nəşr olur yaranmağında. E, 1520-ci il məhrində, məhz baxdığımız şəhərdə e, qoşunlar gəlmişdi. Azərbaycanın da 1520-ci il məhrində e, cəmiyyətlər yaranır. Ən azı Azərbaycan zəmiyyətidir. Dunuş şəxsləri, Çavuşi, Şəms, Hilal Nasiri, Əxşer, Əxteyər kimi adamlar yaradırlar. Bunların istəkləri, əcmənhay əyalət vəliyətidir. Azadlıq uğrunda çıxardılar. Bu çoxlu fars dilində yazılır. İçərisində türkün yazıları da var, ədəbi və bu ə, birinci türkü dərəcədəki ab fürsə sorular həftədə 3 dəfə çıxır ə, 20 ildən sonra. Ə, başqa bir ə, ə, qrup da ki, burada vardı Azərbaycan zəhmətkeşlər təşkilatıdır. Bu 3 ay ondan sonra ittifaq düşür. Ə, bunun yaradanları Padegan ya Padegandır, nonçerane, miz mizane ki, bular bu şəxslər ki, deyirəm, sorular görsünsə bir rəhmli vəlay kimi adamlar ə e, soralar da Azərbaycanın də mütəxffit dərgəsinə qatılırlar. Və bunların da istəkləri Əncümenhayi Əyöləti vilayətində bu e, fərqlərlə qobələdə e, və çarəsində e, qadınlar da və iştiraci vardı e, və siyasi təcrübələri çoxdur. Başqa bir e, təşkilat daçı vardı Azərbaycan da e, yaranır. Necə Şehrənda antifaşist e, qrupu yaranmışdı. Buların bir sıra şəbəkələri də təbiiyyətən Azərbaycanda xüsusən təbrizdən qıraqda əhərdə, sarapda, vurmeydə, məravədə də olur. Buların e, hədəfləri çoxluq ziddifaşistdir, yəni alman əleyhinə. E, və qəzənmə dəş çıxardılar yumruq e, ki türk dili ilə çıxır. Əgər bunu bir filosofi e, baxsaq, bu düz 150-nin məhrindən ta eee 1949-cu il şəhrivər nazançı Azərbaycan dilində müxtəlif bir qəzeti yaranır. Üstə üstə 21 ruznama gündəlik çıxır ki, onun içərisində 3-ü türk dilindədir, e, 14-ü farszadır, 3-ü də türki-farsıdır və biri də erməni dilində çap e, olunur. Hizb-i Tude'nin yaranması da çox mühüm məsələlərdən biridir. E, bu Tehran'da yaranır. Mirza e, Sendərnə Nevindədi. Pişəvəri əsasnaməni tərfə him veribdi. Birincisi, Vəli e, Hezb-i Tude'də rə'is olmuş. Və bu ittifaq da düz həmin illərdə, çünki də Azərbaycan da cəmiyyət, Azərbaycan cəmiyyəti yaranmışdı. Və düz hüdud altı ay bundan sonra görürük ki, 1921-in Fərvərdinində, e, bunların şöbəsi ki, komite ay qələti, Azərbaycanlı Hizb-i Tude'nin Təbrizdə yaranır deputiburun içərisinə bayaq adların saydığım şəxslərdən o cümlədən Buadiqan, Vilayə, Kaviyan, Şəbsterçi kimi şəxslər ə, gəlirlər bu hizbə, qatılırlar. Və biraz bundan sonra da biz başqa şəhərlərdə də ayrı insanları görürük. Məsələn Qoləyah ilə danışdığım şəhərdə Niqasəm Çeşməzər, Urmiyədə Şondermane, Miyanədə Məsələ ki var Azərbaycan da Ulan Tude partiyasında budur ki bunların kongrələri ki olur istər Tehran-da istər Tapriz-də Azərbaycanlılar tərəfindən yəni bu üzvlər çörəy təhsilində əslində Azərbaycanlıdılar il istəhləri vardı. Bəli bu e, sulçu e, tudə partiyasının üzvləri bu e, ikinci il e, bunu rəsmətə tanımırlar, hətta hə, dəkstəri şey iş qəbul edirlər. Budur ki, Əncümenhay əyaləti vilayəti iliablər vücudə gəlsin ki, elə ondan qabaqda o o bir hisblərdə də bu yaranmışdı. Deməli, hətta bu ki, bunlar istilər ki, türki dili orada Azərbaycanda ikinci rəsmi dil olsun. Bunu da qəbul eləmirlər və təbiiyən bud istəhlərə ə, üstü başdır elələr. Bu illərdə təbiiyən cəb çatmış 122-ci ilə Qipişəvari necə dedim, two party-yasına hələ we've all moved to Cats vurulur ki, ehtimalən Kawe partisində dəlilçi olmayıbdı eləyə bilərlər ona görə çünki o 53 nəfər ki, zindanda bundan ə, həm bəndidilər onlarla ə, yola getmir ya hər nədir tutde partiyasına üzv olmur. Bəli Kova partiyasının dəlliləri çox qəbul olunmalıdır hər halda. Boşluğu şey görürük budur ki 1322-ci ildə xurdadında ajir ruznaməsi ki təzə zindandan çıxmışdı və gedib faşçılıqda təbdi olur. Başlıq bu ruznaməni çıxartmağa. Və burada həmkarlarından Fridon Neqrahman, Kərim Çeşəvərçi sol baxışlı kommunist partiyasının üzvləridirlər. Buna köməkliyi elədilər. Oğuri Oçurkü pişəvəri öz ruznaməsində öz qələmi ilə tanıtdırır. Bunu bir milli müstəqil ruznama, İran məmləkatinin mənfəətlərinin dalıcı olan və İranın istiqlalının və azadlığının düşmendlərinə əleyhinə mübarizə edənlərə kömək etməxtir. Düz bir ay fondan sonra ki, 14-cü məclisin səs çıları getməkdədir, kandidat olur və burda Azadlıq cibhəsi ki, Tude partiyasının e, mətbuat klubunun şövbələrindəndir və Tude partiyasının üzvü olaraq e, öz kandidatlığını elan edir və bunu Ajerdə bir müfəssəl məqalələrdə başlayır yazır ki, düz bu e, 1322-dəndir. E, Təbii ki, bu müddətdə fürsətlik tapır, çürsün Azərbaycanın müxtəlif kətlərinin, şəhərlərin, gəzsin. Və beləliklə onun o gurluqların hamısının gəlir müfəssəl bir sıra e, səfərlərindən ki, vardı, e, azı bir 9 məqalədə e, Yosifdə bu şahidələr ki, vardı, Azərbaycan çərsidə olan e, bədbəxtliklərdən. Və onlardan birini və Çoxlusun bunun. Həmin oğur da ki, Azərbaycan da seçilər işimci intiqab olubdu. Danışığındakı məclisdə vardı digər. Onlardan biri əcümlə budur ki, mən qaranlıq yerlərdə gördüm ki, 6-8 yaşında uşaqlar məcburdudular işləməyə və deyirdilər ki, biz acıq çörəyimiz yoxdur və dövlət də bizə fikrimizdə də deyil. Ya Azərbaycanda əm ə xəstəxanalar vardır ki, bunların 55.000 üzrəsindən 50 təxrhabı var, 50 yataq xonası. Vəli bunların istəkləri bu kimi azdır. 55.000 man bunlara cəbuddə təhsis olub. Dərhalcə bunlara 14.000 man pul verilib. Yəni bir məريضə 2 qram, yəni bir papir olsun, siqarın pulu can çox olsa istirlər Azərbaycanda xəş şey elə. Və belə-belə başqa müşkiləş Azərbaycan da vardır təbiətə görübdür. Bundan sonra təbii ki, etibarnaməsi Azərbaycan məzəstər radd olur. Bu özü uzun məhsidir. Dərləşəcə ətrafında düşürlür. Star Təbrizdə olan seçicilərdən himayət eləyibdi. Dərhəcə təqallubi vaqənlə təvəssütlü seçicilər Azərbaycanda olan bütün ee seçilən nümayəndələri etibarnaməsi cəhrrəd oluydu, amma bu işi görmürlər, gəlirlər çünki bu işimiz çıxıbdı. Birincisində onun yanında radd edirlər. Burada həqiqət olur ki, ümumtəh xüsusən Avansiyanın bir sıra ə, çalışmaları vardı, Tudenin səhrsinə adamlar vardı ki, necə dedim o 53 nəfərlərdəndir ki, başı olsun ki, etibarnamənin radd olmasında. Deməli ki, seyziya kimi adamlar ki, ingislərin tərəfindən ə, himayət olur, hətta İrana gəlməmiş rəyin də çıxardılar sandıqdan. Ə, birinci şəxs adı Cəhm-i Xoy idi. Bunun səs verməsi özünə görə cəliz bir məsələlərdən biri idi İranın tarixində ki, məclisdə ki, ə, 48 nəfər ə, müvafiqdir, 8 nəfər müxalifdir və diləkətibarnamə radd olundu. Bunun sandıq müxalifətli bu mövzuna Pişəvriyə gəlib çatanda da yenə də bu ayrı bir məsələlərdən biridir ki 100 nəfər ki orada e, huzurları vardı 50 nəfər moxalifdirlər. Yəni 50 be əlavə bir nəfər də dəyər. Əlbət -də bunu ixtibahen bəzi məqalə mətbuatda yazırlar ki Süddiq e, peşəvərinin etibar naməsini raddolmasına etiraz edirlər ki bu düz deyil. Fərat Hac rəhimi koyağın nə düzdür. Bu mərudi yəni, peşəvər üçün Əbu Səməd Kəndbəx etiraz edir ki bu nisbi əksəriyyətlə raddolub. Hər halda eee etibar namərəti radd olur. Ondan sonra peşəverin reaksiyası budur. Mənə əgər qapıdan salsaz, pəncərədən girirəm, pəncərədən salsaz mən eşiyə, bacadan gəlirəm. Və bu marşlı olan mürtəciellərin hesabına yetişəcəyəm. Eee ondan sonra bir sıra sərmək oldu. Ləri yazır, təbiətə. Eee etibar namələrin bu etibar namələrin raddolmasındakı belə bu nümayəndələrin mən üzvü eee kiməndən qəbul eləmiyiblər ki, özlərindən olan. Buna da mən sevinirəm. Və bu 16000 nəfər rəyi, 50 nəfər peçəbucağa çıxardıqlar. Bundan sonra biz e, peşəvərin yazılarında görürük ki, yeni bir e, söz araya çıxır, o da tehraniha suzuf. İkinci ittifaq gelə düz 3 həftə ondan sonra düşür. Bu dedirəm ittifaq etibarnamələrdə olması 323-cü ayındadır. 3 a düz 3 həftə ondan sonra Riza Şah görə təbiddə sürgündü, Türbafürda ödür və buna peşəvəri bir təsliyatnəmə ajirdə yazır ki, Mərmuz bu çi ki, Mərmuz Fougloddədi. Bunun pis və yaxtı əməllərinin qəzavətini biz tarixçilərə təq təqdirürük. Bunun, ə bunun və bu bətər tudeylərə dəyir. Ə, ona görə ki, hətta ə, onu qeyri-tudeyruz namədərçə Azadlıqçı Fəsrinin özüdürlər. Bunlar hətta ə, Riza Şahad divdən aşağı, ya qanitan ifritdən aşağı sözlər yazmırlar yazılarında. Və ona görə ona qarğıştar elirlər. Təbiətən hə bu məsələdə ə e, çoxlu açıqlanırlar. Həcmlə e, avansiyar özü də çalışır bu qəziyədə. Və kaşüşü vücudə gəlibdir nəticəsi. Budur ki, peşəvərni tudanın partiyası da salırlar eşiyə. Hərçənd ki, bunu sorolar öz yalışında da var və başqalarının xatirəsindəki, burada hətta mənim sözüm mərd fugu lat də mırmuz idi. Və lə hər halda ittifaqdır düşür budur ki, peşəvəri biz bir az bir ay daxilindən azı daxilində iki ittifaq bura düşür və buradan başa düşür ki, fars şovinizminə, eee, ayr üzür düşünməlidir və bu, eee, bu gündən Azərbaycanın üstünə çox dayanır. Beləliklə, ə, ki, sonralar düz bir İrandan sonra Azərbaycan demokratiyəsinin yaranmağında nəticəsini görürük başqa amillər iki vardı. E, İsterdim buna bir xülasə edim, keçim. E, Həcəc məm danışma yerə biraz uzun olsun, lütfən səbirli olun ki, bunları eləyə bilim ki, hamısını deyim. E, Müttəfiqlərin qoşularının İran'da olması üçün bulara e, işarə elədim. Siyasi faktorlar, çü, həzm məsələləri də dedim. İqtisadi məsələ çı nəzərdə almalıyıq. E, mədəni baxışdan Azərbaycanın azərbaycanlılara və dil cəhətdən təbiiiz olmaq sentralizm siyasətidir ki, Rəza Xan zamanından var, 16-cı ədə idaməsi də Cümməmdə yaşaxdadır. Mədəni fəaliyyətlər ki, Quzeydən gəlmiş, dəcün əzizlər yox kimi qrupları Azərbaycana gələn birsə sürgünlərdir və 2-ci dünya müharibəsindən bitməsi və soyuq səfərin başlanması. İqtisadi başlanlardan bilirsiniz ki, o illərdə təbiiyatən xüsusən 122-ci ilin biz iqtisadıya ki baxırıq. Görürük ki dövlətin büdcəsi 90%-dən düşür aşağı dəpə çətinliklər yaradır. Bu müddətdə biz görürük ki, AB-nın iqtisadi məshavirlərindən istifadə olunur ki, hala ayrı-ayrıca təsirləri edəyir cəmiədə. E, Təbii ki, 2də partiya artıq ki burda şuravenin siyasət tərəfdarlarıdır. E, Vədləri ç verir, sözləri var ki, ictimai ədalətdir və bu rahatcasına meydan verilir buna. E bu iqtisadi vəhşistəcilik, qəhət, azərəcəllikçi vardı bu illərdə. Təbii Azərbaycan ki, Azərbaycanın çərslində bir sətri şurüşlər yaradı. Xüsusilə Şişban ki, məraqədə, Sarabən səhrasında və başqa şəhərlərdə biz bunu görürük. Və Tehran çərslində hətta bir ammaç sizə verə bilərəm ki, Qulturaç Atobaşı da yazır kitabında 17 Azar 121 hadisəsində c müəhim mühadisələrdən biridir. Ammarçı vardı Ətabəkdən. Budur ki, biz baxsaq, e, buğda və çörək e, 1321-in xurda döyündə 1 qiran 10 11 şah şahidi, vəli 106-dan sonra birdən qalxır 12-13 qirana. Bunun nəticəsində Tehran'da e, buğda azalır, çörək bəlavəsi yaranır. Təbiyyətən Tudeh bir seri, şey, Tudeh partiyası bir seri şey insanları təhriq elir, məclisə həmlələlər, dövləti saxta məmurları qorat edirlər və istirlər ki, Əhməd Qavam və Qavam saltanatı ki, naxust bazırdı, e, bərkərar olsun. Çünki ayrı daxıllar da vurulur, onlar ki, da bu xəsarətlərə çox əlaqəli var. Qavam da gəlir, burda nizami hökmət elan edir, ərteşə də icazə verir ki, sərbazları köçür türk, köçsən xyabanlara və bu baş qaldıran oxşubları da və bu bir xoşdurmətlə qon tühmə ona yatırdı yerində. Və bu 1-ci pərdədədir e, qovamın e, siyasətlərində və Məhəmmədizə şahın siyasətlərində ki, sonra gələn sərk, e, başqaldırmaları necə dayandıraq yerində oturduq. Və ayrı-bir ittifaq düzülür təbii ki bunun nəticəsi budur şü ərtəş bir siyasi absolut həkr olur. Amerikaya müstəşarrlardan dəvət olunub istifadələrlər elədir ki, ərteşin islahatıdır. İslahlarını alırsın. Və necə ki dedim, düz bunun ittifaqı. Biz 4 il ondan sonra 325-in azər 21-də görəcəyik Azərbaycandakı ərteş özünün millətin nəcətverənini patlandırır. Beləliklə, ıı, bu bir faktordur, başqa bir faktoru nəzərdə almalıyıq, iqtisadi, siyasi, ə məsələdir. Mühüm ittifaqlardan biri Əbdül yəni bilirsiniz çoxlu siyasətləri ki Riza Şahın var idi, azərbaycanlıların və xaşiyədə yaşayan ustandan əliliklə və bətrəftəliklər idi ki bu standart elərdi. Məsəl üçün Əbdullah Mustofa 1519-20-ci illərdə digər azərbaycanlılar türkdülər, yolunca yeyib məşrut eliblər. İndi də saman yəllər İranı abad elərlər. Qəlləni alır 300 qiymətə, 4 və bərabərinə bir də qaytarır, Azərbaycanə satır, kifsəmiş xərab olur gəlləni. Və belə-belə onun taylarında NV 200, e, sərçəmarlı xərçəmara elan edə məx və başqaları. Təbii ki, bunun özünü Əhməd Şəsrəfi etiraf edir. O zaman ki, Azərbaycan Demokrat Fırqəsi yaranıb 1924-ün əvvəllərində bir çabı çıxardır. İranın gələcəyi nə olacaq? Atsız, imzasız, və məxsusən Əhməd Kəsəvininindir və orada bunu deyir ki, bu 1320-ci ildə olan hadisələr, yəni, bunlar, bunlar 1-ci nöqtədir Azərbaycanın ayrılmasına. Və Muslufi kimi nəfisli kimi adamların ə üçlü dövlət mərkəzi dövlətin məmurlarıdılar ki, o Azərbaycanların çörəyiyib və onları Çingiz oğladı adlandırırdılar. E bunun qruanda təbiyyətən necə şüddim başqa mədəni fəaliyyətlər də olur. Mən bunu sürətlə keçməliyəm. Siz Cəmil Həsənin kitabına oxşar deyir ki, bu vətən yolundanın təsiridir 1923-də əlbəttə bu çıxıbdır ə vəli biz ondan da qabaq müxtəlif nürtdərdə görürük və bunu çox sürətlə deyib keçirəm ki, vaxt edirəm Azərbaycan qəzetində məqalə var 1320-də ki, deyir biz ə, hər millətin görə özünə görə ə, özünə məxsus milli təlidilə ota rəsməri çə varcə hifz eləyə öz millişlərinin özü görə başqa millətlərin orada daxilat elməsi onun dilində və başqa məsələlərdə qanunlu deyil, azadlığın əleyhinədir. Ya, biz də elan edirik ki, azad olacaq onun özünə məxsus dili var, sünnəti var və e, haqqı var ki, öz ana dilində məktəblərdə də, dərs oxuna. Yəni bu istəklərimiz hamısını orada görürük. Təbii ki, Əziz Əliyev kimi ə, şəxslərin qrupların gəlməsidir. Bu özünə yaxçı meydan verir, verilir orada Azərbaycan musiqisinin yaranmasında, pyesləri şəhər Azərbaycanda ə, olunur və bu istəkləri eləyə biləşib üzə çıxarsın ə mühacirlərin də olmasıda mühüm məsələlərdən biridir. Çünki sonralar mühüm bir nəxş oyunulur. Xüsusilə ki bilirsiz 1916-nci, yəni 1910-cu 37-ci illərdə Stalin o paxtacılıq siyasəti ki var idi, istirdi kullam şuranın içərisində olan qeyri ya yəni, mühacirlər ki vardı, salı vəşıyan buradan neçə video nəfərlərdir. Həcmlə İranlardan, xüsusən Azərbaycanlardan ki, məyxətdir məsəl Pişəvərinin ailəsi onlardan bir idi fərzə və bu neçə min nəfər təbii ki Azərbaycanla qaldılar və üçün bunlar rus dili bilirlər, fərənji bilirlər. Bu rusların qoşularları daşı burada vardılar. Onlarla təbii ki elyab edilər, ilişəcəklər. Bu ə, bir məsələ və bunlar çoxlar da ə, ə, Azərbaycanda olan Tude partiyasında da ə, gəldilər üzlər tapılır. Sonra biz görürük ki, bu Two Partyyası Azərbaycan Demokrat Fırqasına qatılır. Ə, düz 3 həftə, 1 həftə hüduddan şəhrvər 12-sindən sonra ki, hüdudda 60 min nəfər Two Partyyasındandır ə e, casuslar vardı. Mən bunu həqiqətən e, vaxt itmadan özü burdan keçirəm sürətlə. Həm rusların casusları var İranda, e, istər mühazərən arasında, tutda partiyası arasında, amerikan casusları var. E, casusların yaranmasıdır. Gümühün naxşləri oyunur ki, ki sonrala çox cüzziatlı burada olur. E, Amikay mus məsləhərlərin gəlməsidir. E, Almanın e, keçmişdən e, sistemi casusluğu vardı orada. Für Alman dağılər onun casusları ilə istifadə edir Amerika. Bir sıra mütəxəssislər iş Azərbaycan, e, İranın və onunlar jurnallar, dəri çiy yollular. İngilislər də həmitor tərcislərdən istifadə edir. Mən fərplərdə çox sürətlə keçirəm. Tayet Çaxmirin 100 24-cü ildəki bilirsiniz e, Eyni məhdud sədar olur. Bahar ayında bir də Urmiyədə bir ittifaqları düşürmüş məhəşlədən biridir Düz Bayramdan sonra. Bəli, gəlləyə baxanda Boduşu Cəmil Həsəni iddia elir 1924-ün 15-də, yəni 1945-in mayın 6-sında Bağrov bir neçə nəfərdən Azərbaycanı, Bakıya dəvət edir. Onlardan biri Pişəvəri, Kambaş, Padkan, Şəbsdədir və üstün bunların arasından görək ki, kim elə evləməcib olsun və nəticə inşallah olur. Biddə olur na yazılmışdır Amərc üstadınla. Və göstərir yazır ki, onların arasından peşəvəri daha güclü, daha adamzənmə katfirliyə yaratmağına. Bəli, bunun qruanda biz başqa sənədlərə də göz atmalıyıq. Həcmlə İsmail Şəms fətriyələrində yazır ki, özü, yəni İsmail Şəms, Mejahd-i İlahi, Tağuşi üçü birlikdə ə düz həm on tarixdəki deyilər, 1520-ci ilin yayında bir məktubu ki, Azərbaycan içərisində olan azadi xalqlar yazıblar. E, bunlar aparırlar, pişəvərdən istirlər ki, sən gələn Azərbaycanın bir gəzməsən, kətlərinin şəhərlərini tanışsan, e, balalarının bilirsə nədir, bura son günün. Bu məktubu görən pişəvər də deyir ki, anam səssəcinənin südü mənə haram olsun, əyyə belə bir dəvəti Qabul eləmiyam və səhəbdən e, də nəşriyə ajurun işlərini buraxır, başqasına e, tapşırır, gədir Təbrizə. Əlbəttə məşhur ki, burada varımızdır. Belə bir nəğməni mən hələ tapmamışam çünki belə bir səadət var çünki hələ xatralarda deyilir. Bəli bunun qorandığı deməliyəm ki, həmin tarixçi Cəmil Həsənin iddiasıdır. 100 bir həftə ondan qabaq Ankara radiosu bir xəbər yazır və bu çox əhəmiyyətlidir. E, deyir ki, Azərbaycanda bir nehzəti var çünki Azər Türk Azərbaycanı, İran Azərbaycanın istir ki, e, şurağı Azərbaycanla e, yapışdıraq və bunu işi Əncəməni Əyaləti Azərbaycan görür. Bu xəbər düzdür. Hərçənd ki biz Ankara rəhbərinin rekorddan almaz çatmır. Bunu Tehran müəssəbər yazıb ki, Azərbaycan demokratiyasının mühüm düşbənlərindən biridir Əli Deytancanın sərdəbəridə gündəmi xəbərdar yazır üzovə ittifaqda bu xəbərlər var, yenə yəni görmək olar və başqalar, başqa yerlərdə. Yəni bu düzdür. Və bunu turəcə ətəbəkdə görüb də, bəli ayrı şəkildə təbiətin öz kitabında yazır. Bunu qeyd eləməliyəm ki, həmişə bu Əncəməyə Əyyəti Azərbaycan, o Azərbaycan da olan komitə əyyəti heç bir tudanlı deyil. Və e, ona görə ki, bunu xəbər nodada ki, tudanın e, rəsmi orqanıdır Azərbaycan da bunu təqsil edir. Bəli belə bir əncəmin əgər dövlətlərdən var ki, müxtəlif şeyləri bilirlər, lütfən onu paylaşsınlar. Eee ayrı bir məsələ keçibim Turac ətabətçi öz yazısında ətrafi edir. Budur çü düz bu günlərdə 3 dənə həzp, Təbrizdə olan Vətən Vəsıti, Lal Hizbi, həzbləri və Miyanədə olan əncəmən xeyriyyə adlanan həzb istilər ki İran Azərbaycanı ayrıldanar. Bunun ərazində deməliyəm ki Əmədiy Əmədiy Nuri Cüruzumət dağının sərdavəridi və sonralar daşı görəciz də danışıqda Qavam Sultanın tərəfindən məhmur kimi gediş ki, Azərbaycanın da başçısı idi. Orda öz yazılarında və bu günlərdə yazır 1525-in 14-dində ki 12 şəhərlə xəbərdir. Bir sərməq arasında yazır ki mən özüm şəhərini, ki şəhərlə işlərinə şahid idim. Onu görək ki Daad və Ajir ikisi birdən saxta manda idilər və bunun görüşləri ki gələrdə o azad xahlar bunlar görərdilər. O məqaddəmlər ki bu orda başlamışdı işləri ki Azərbaycanda belə bir hizbi yaradı. Onu mən orda görürdüm. Hər halda gəlib çatırıq 1324-cü şəhrvərin. Yunis səsin bağlandı, onu aça bilərsən. Elə səsim var? Var, var. Tamam, belə hə, üzürəm. Şəhrvər 1324-ün şəhrvərin 12-sində Ə, ə, ə təbii ki, Azərbaycanla qrafstir qəssi bəyaniyə verir 12 maddədə. Tü, Türk və fars dillərindədir və orada bir sıra istəkləri mətrəh edir. Yalnız mədəniyyət və vilayətə təşkil toplar, bekarçılıqla mübarizə olaq, universitet yarana, türkü dilində məktəblərdə dərs oxunsun, dəmir yolu çəkilsin, ticarət, topla, ictimai iqtisadi, mədəni quruzlarda məşğulları şubardı, bər tərəf olaq. Əbətə bu bəyanatlar səslə bistu də farsiyasında mübadilə də çap edilmədi. Görmürük və necə dedim sonra buna? Qatılırlar. Düz 2 günündən sonra Azərbaycan qəzeti köhnədən çap olunurdu. İkinci dövrəsin başlanır və Azərbaycanın e, demokrat burgesinin rəsmi orqanı olur. Və burada ümumiyyətlə türk dilində yazır. Hərçənd içərisində fars dilində də bir sıra məqalələr və yazılar görə bilərik. E, Tehranun reaksiya asitə bağlıçığı mövzuda çox acılıdır, acıqlıdır, acıqlıdır. Təzadlər və xilafılar orada görə bilərik. Xüsusən mətbuatda ee burada orta reaksiyalı biz məliki şairə Bahadan görək ki, Şevrəylənin dostluğu vardı və bu mövzuda biraz mıxavırır, biraz nala, ee orta yol tutur. Bəli, Əhməd Kəssəvi görsə Azərbaycanlıdır və İran nasünasları mərfududur. Təbii ki, bu mövzu on qovanda durur və görək bu dil istəklər ki vardı. E, Yaxşı istətdəyil. Buna görə ki, başqa əqəliyətlər ki vardılar, Ermənlilər, Assurlular, Ərəblər də istərlər ki, İrandan ayrılarlar və onda İrandan heç səs qalmaz. Eee, bunun qabağında Azərbaycan hökuməti reaksiya göstədir ki, vaxtıdır ki, Azərbaycan Tehranlar bilməlidirlər ki, Azərbaycanın cəməati öz milli dili var. Eee, çoxları gəlirlər, e, bunu təbii ki, eee bir ayrılma təcziyyət. Həb adlandırırlar. Bu siyasi baxışlarda görürük. Necə ki hətta bu onlar əslində neçə il öncə qabaq göstərmişdi öz Ruzdaw məhsində ki, bir mərriz, naxış vardı İran və onun qıcı, ki, Azərbaycan və Təbriz olar, Çibon çıxıb ondan həkimlər ona baxırlar, deyirlər ki, hər halda əgər biz istəsək bu naxış, yəni İran irilsin, gərək bu cibanı olan qıcı, yəni Azərbaycanın dibindən kəsax. Təbii ki, bu Tehranın reaksiyası onu təcili tələb tanımaq səhiyabana zamanında ətrafda baş verib. Həmin zamanda düşürdü və Azərbaycanda müstəqillik gəlmə vaxtında olması çox-çox təbii idi. Bir sıra mövzuçu dəpundur. Başdır, çaxsım gəlir. ee mənim səsim var? Gəlir Yunis bəli, yox. Eee necə ki bu Azərbaycan Demokrat Firqəsi yaranmasında ə, çoxlu bu danışıqlarda, nitqlərdə, yazılarda görsənilir ki, bu Azərbaycan Demokrat Firqəsi yarınıbdır, həmrəy keçir. Şəhri Məmməd Xeyabanında da o adla gəlirdi. Bu onun davamıdır və ee o zaman ee xiyabanı hərəkət edən şikast yeməsin dərli idi ki xiyabanın ee ərtəşi əsləhəsi yoxdu vəli yeni firqə uğurlududu ona görə ki əsləhəsi olacaq. Təbii və burda fədailər, can fədailər yaranır ki bunlar e, şip nizamidilər, çoxları kətlərdən təşkil tapır və istərlər ki Rusda onun siyasətləri icra eləyələr. Bunu Robert Rousseau, ki, Amerika Naib Konsulu da Təbrizdə müfəssəl qozarışları yazmış, özü nizamı bir şəxsidir. E, burda əlbəttə bilirik ki, e, Şurəbənin konsulları, o, e, bunu yazılarında da vardı. Elə 1320-də şə gəlmişdilər, İranı şimalı almışdılar. Bu padşahların içərisində olan əsləhələri öz kontrollerində var idi. Və təbiiyyətan burda köməklər idi məhəllə e, fədailərə. Bundan başqa e, təbiiyyətan ə başqa bir uzarış təkcə vardı. İngilisin konsuludur ki, deyir, fədailərin neyrolarının tərkibində biz həm ermənləri görürük, həm türkləri görürük, ağsurla görürük ki, bir-birinin yanına çiyin-çiyinə bir müştərək düşmənin əleyhinə savaşılar. Bu ittifaqlar ki, deyirəm, şey, təbrizdə lüzumən deyil, Azərbaycan müxtəlif yerlərdən müxtəlif paçalar düşür. Həqiqətən vaxt yoxdur. Mən onların hamısına ayrı şəhərlərdə ə, ə, söhbət eləyəm, o həftə danışaq. Fəqat bir misal üçün miadən deyirəm ki, ə, bu ittifaqlardan biri, məsəl üçün avanın 26-sında düşür. Yəni düz 1 ay yarım, firqanın yaranmasından və orada eləyə bilirlər 3 nəfər xanlardan ki, ə, fəda olanların əleyhinə əsləhələr çəkillər, orada öldürülür. Bu ittifaqı eşidən, e, təbiiyyətan bu Tehran'a bu xəbərlər gedir çatır. Həkimi Nəxsvəzdirdi. Məclisdə bu danışıqlar haqqında deyir ki, o xəbərlər ki bizə çatılıbdı, əciblə e, Miyanada olan xarbar rəisə ki, bundan qabaq bir seri oğurluqlar da elərdi, pullanmışdı da. Bunu tutula məhkəmə edirlər və bunu İstir dəşı canını necət versin, neçə min tutmandır istəyir, rüşvə versin, bəli öldürün, öldürməsinlər, bəli fədala bunu tuturlar, öldürül, məhkəməə gətirilə və dara çəkilə. Təbii ki, vəkillər də ki, bunu eşidirlər, deyirlər şeyə voğan, firqə, həyləb işdəri görür, bizim də ona iradətimiz başı belə bərhud edirlər. Və belə onun o xüsusi cəza sədəşi orta olmuşdur, bitir. Tehranlı reaksiyası təbiyyətən ya gerək istirbuh nizamı yolla həllə rəhsin ya siyasi olur. 100-abanın axırlarında həvər işi görür, Həkiməş 200 nəhs vəzir idi, deyim ki, vəzirdir, kimi, başdır qoşun yollamağa. Bu əvvəlin işi görür. Bəli, çün e, rusların qoşunu Qəzvinin yaxınında Şərifabadacan vardı, təbiyyətən bu qoşunların qabağını alır və qoşunlar Azərbaycana, Zəngəlana gedə bilmələr. E, Bunun qırağında təbiyyətən hə mərkəzi dövlət başdır siyasi yollardan əl verməyə, həcmlə bu mürəddət təbiyyətən elə həmin mürəddəti dedim, şura və etiraz edir, səfaretə nəma yollur və həcmlə istir ki, Hüseyn Əla ki, İran səfiridir, Amrikada ondan istəyir ki, Amerika bizə kömək eləsin. Təbiyyətən Amerika və İngilis bu vəziyyətdə Azərbaycana qoşun yollamaqdan himayət edirlər vəli o Tehran konfransında ki e, var idi, orada yazılmış qərərdə də onlar görmürlər ki bir e, müqavirət ola. Şura və bu məsələdə e, deyir ki mən istəmirəm ki burada bir konflikşn yıqarma baş versin. Qabağa gəlsin. E, ona görə bu e, necə şondan qabaq da yol verməmişdir mərkəzi dövlətin qoşunları e, Azərbaycana gəlsin. Səyi oğlu Əlvrullah Murtəza Quliyev bəyət ya səhavul sultanı ki, yenə köhnədən naxsvezir olmuşdu və e, məqam nərdən vermişdi? Bunu bir yeni standart cümiyyət Azərbaycanı intiqab elirlər göndərirlər. Bir sıra müşavirləri ilə təbrizə gedir. Və cavab ki təbrizdə getmir. Gedəndə Pişəvəni görməkdən qabaq, özür necə ki Əbdullah e, Müştədi də ki, kitabında yazır, onun görüşünə gedir və başqa mənlərdən də müşavirələr yığır. Bayatun yanında təbiyyətən öz uşaqları, oğulları başqa rus dilində bilirlər və gedir Pişəvərin yanına və soruşur Pişəvərdən sənin bu nə mənzurun bu, müxtariyyət nədir? Pişəvər də buna təvzih verir ki, bu milli müxtariyyət ilə həmin işlərdir ki, Suiis, Amerika dövlətin hüqumətinin yaranmasıdır. Və e, üzr istəyirəm ee sonra bayat soruşur şu bu müxtariyyətin həddi-hududu nədir? Pişevədüş biz istəmərcə İranı tədziə elyax. ee sərhəddlər hamon İran sərhəddləri, bayraq hamon İranın bayrağıdır, qanunlar da hamonun üçün vardır və pul da hamon puldu ki, İran pulu da var. Nümayəndələrimiz biz yenə məjzəyə yollayacağıq, maliyyət də ki, verdik, yenə maliyyət verəcəyik. Fərz edirik öz qudmüxtar tarix müzabəh. Hər halda bu müzakirələr cavab vermir və bəyyat da məyus Tehranə qayədir. Nar bir, eee, nüktə də ki, burada deyim, eee, təbiiyən 16-cı azərdir ki, düz məhərrəmlərin biridir, ə, nəzərdə almalıyıq. E 30 Əbdullah müctəhədi. O günlərdə yoldaşları var gündəlik və çox əhəmilidir. Ya yazır ki, intizar getmiş ki, bu günlərdə Məhərrəmdənin, Ruzəxanlılar, istər qadınlar, kişilər məclislərində bir yerləri uğur nəğri olsun. Hətta yadımızda qalsın ki, Əhməd Kəsrəvi ki, özü sekular bir e, e, muhəqqiq idi. Yazır ki, 1320-dən təxminən 4-cü illərdə xüsusən İran səsdə və xüsus Azərbaycanda o e, Muharram üçün olan hadisələr, qəmə vurmaq, e, sinə vurmaq, bunlar hamısı e, çox almışdı. E, təbii ki, burda e, Abdullah müştəhdi və eləcəki başqa məmullar e, vardılar. Bu məsələdən narahat olurlar. Əcmlə Zeyd Məhəmməd Qazimi Mirfeizi ki, mərufdür, ayətullah Şəriəyətə də ariyə. Və təbii ki, istəyir e, ki, Muharramlıq olmaqdan qabaq e, yəni Taprisdan gedəndə e, qabul edətlirlər qalır məhrəmlik çıxandan sonra gedir və yazır ki burda mən e, mənə dəvətnamələr göndərirdilər ki o dəvətnamələr də şey Azərbaycan Milli Məclisinin yaranma məxfiyyətində olarlar və deyir mənə təhdidlər elırdılar. Dəhəcə bu təhdidlər düz deyil. E, ona görə ki, e, əgər biz baxsaq, elə şərhlərin öz xatirələrində var ki, 1325-in tir ayında qəidir e, Təbrizdə ki, hələ də milli hökumət e, əyyuşdart. E, hər halda 21 avazər e, 1524-də Azərbaycan Milli Məclisi yaranır və bunun bir sıra ə nüxslərin gətirlər, xarici nümayəndələr çubadullar Taprizdə və Tehran'da. O cümlədən Amerikanın, İngilisin, Şuravi, Frazanın və Çinin konsullarına göndərirlər. Onlardan dəvət edirlər ki, gəlin bu açılışda da iştirak edim. Bu birinci dəfədir ki, 1924-cü il Azərbaycanında bu seçkilərdə və İranın tarixində birinci dəfə qadınlar eləyə bilirlər səs ver. Vaxtda iştirak eləyirlər. Belə onunla 21 avazda Azərbaycanın milli hökuməti rəsmi şək baş olur. Burada peşəvəri də bir nəxtrədir, sədri kimi təyin olunur. Eee, Tehranın məclisin vəziyyəti yaxşı deyil. Hələ mən ondan keçirəm. Əlbəttəm pişevəri dövlət təyin elir, təyin eləməlidir, təşkil verməlidir. 10 dənə vəzir ə, nəzərdə olur. Bunlar daxilə ə, xalq qoşunları, maarif, fəlahət, maliyyə, səhiyyə, bəhdare, adliyyə, poçteligraf, ticarət iqtisad və iş və əsgərçilik şərbətə fərət bu bir dənənin vəziri tapılmır ki, onun rəqət pişevər öz əllə alır. Burada olan seçilmiş şəxslər müddətən cihabani hərəkətindən qalmış şəxslər və məşrutə inqilabında olan fəal və bəy xadlarına apardığım o partilər ki, siyasi partiyalar ki, fəal idilər Azərbaycanda onların arasından seçilibdi. Hər cümlə məsələn Məhəmmədibəy. Eee bu lista siyahiyə baxsaq, bunun arasında o vizər franşı görürsüz, adı Nazirət-i Xariciyət. Bunu törədə atabək ki, iddia eləş ki, ona görə də ki, demokratlar ə mərkəzi hökumətin iqtidorun qəbul edilməsi. Abrahamianın sözü budur ki, buna görə Azərbaycan Milli Məclisi Xarici Nazirət Nazirəsi Həsən Postun yaratmadır ki, o ittihamı ki vurulur ki, Azərbaycan İranla sırf ayrılma olmasın. Ən nizami bir baxışdan çox xülasə deyim, Lə, həm günlərdə, ə həmin günlərdə sərtip Əlişbəridə rəxşəronu ki Azərbaycanın 3-cü ləşəri fərmanı deydi, pişəvərlərlə bir sülh naməm, qavilnamə yazır və beləliklə Təbrizin padiganı əsləhərlərdən istifadə etmir, fəhrləri qoyurlar yerə və qan tökülməmiş bu da milli hökumətə təslim olurlar. Bunun içərisində təbiyyətən ittifaqlar şey düşür çoxdu mərkəz e, hücumatin ərsəşindən e, e, ki burada var idilər, e, qatılırlar fədaillərə və qızılbaşlara. E, başqa bir xəbərçinin qıraona deyimişi e, halalar nizami deyil və dəsturlar verilir ki, e, bu nizami şəxsə boş çıxarlar ki, Milli Bank və başqa banklar Azərbaycandan pulları çıxartmasınlar. Beləliklə firqəyi eləyə bilər, Azərbaycanın hər yanına müsəllət olsun. Əlbəttə bu çoxlu təhrizdə ittifaq düşür və bir az ondan sonra Azərnin 27-sində Urmiya da təslim olunmuşdu. Orda sərhənd Əhməd Zəngənə e, başlamışdı. E, adamlar qırır, uşaqlar, uşaqların qarnını necir və çoxlu cinayətlər eləyir, müqavimətləri eləsin. E, hər halda o da eləyə bilmir, təslim olur və surular gəlir, zindana olur e, e Firqan təvasut. Və Azərbaycan da axırında Zəndzanda e, milli hökumətə qatılır. Beləliklə Azərbaycanın həm yəni şərqi və qərbi və xamsa öz Zəndzanda toplanan uşaqlar olur milli Azərbaycanın milli hökuməti. Və jandarməri də mühafizədir. E bunun qrunda əlbəttə bir Nizam başdır deməliyəm ki, biz Azərbaycandan qırağa baxsaq Tehran'da və başqa yerlərdə e, təbiiyətən hətta hüquqlar verililişsiz Azərbaycanlılardan yuxarı simətlərdə, nizamlı simətlərdə istifadə eləmirsiniz. Eee, bunun əsası da e, təbii ki, e, düz bu illərdən Birləşmiş Millətlər Təşkilatı yaranır, bu məsələlərlə bağlılar. Ora məndə bunu çox sürətlə keçirəm. Ola suallarda eləyə bilərik bunu. Biraz danışaq. E, İttifaqı düşür bu da şu həkimi e, yeddi bahməndə e, nəxsubəzrixdan düşür, onun yerinə Əhməd Qavam, Qavam saltanatı 4-cü dəfə e, nəxsubəzrixa seçilir və 2 həftənin içərisində tezliklə kabineti listindirir məclisə düşür, e, yola gedir Moskva, necə ki, Justard stilərkə həttən Qavam saltanatı nəxsubəzrix 19 günlü e, müsəfərətdir. Burda e, azı 3 dəf dəfə 3 e, dəfə İstanbulu görür. 1-ci e, dəfəsində hətta İran tərcüməçi də yanında də e, deyil, deyil də şurda buna e, İran rejimi ilə məpishat verilibdi. E, və daxillərlə də məmur tox şuravlinin məruzu xarçasıdır ki, gör e, görüşür. 3 e, də nə mövzusu üstündə əsasən danışıbslar. Qabaq edir ə biri e, qvam çox listir ki qızıl ordu e, İrandan çıxsın. E, ruslar istilər ki şimal neftən imtiyazn alalar və Azərbaycan demokrat məsələsi də burda mətləh olur ki təbiətdən onda qatiyəsi bağlıdır çünki e, hər hansı tərəfin mənfəəti nə mənə icab elir. Və belə onun e, bu 7 martda səfər qutarır. Belə onu işarələdim 8 martda deyim çünki bu məsələlər hamısı o kişilər haqqında idi, məsələn çox qadınlar haqqında danışa bilər, və həqiqətən vaxt olmadığına görə yetişmirəm, amma bilirsiniz ki, necə deyim, burada milli hökumətdə birinci dəfə həq verilə bilər ki, seçilməkdə iştirak eləyələr. Eee, təbii ki, mühüm məsələlərdən biri qızıl ordunun çıxmasıdır. Vaxt edəm ki, bu istəhvardı, yalnızsa qalsın ki, Tehran konfransı olanda, Churchill və Stalin və Terstil Tehran'da ki, görüşürlər əzərbaycanlı həmətəzə şahın nə təbii bir dəfə gör, neçə dəfə görüşürlər. Ə, bu görüşlərdə qərar bunadır ki, 6 ay 6 ay İran, ə, İranı təxliyə edəcək. Və bu tarix Alman üçün hə, üçün Alman şəkli idi və onun müttəhətləri. Təbii ki, II Dünya müharibəsi ki, ə 1945-in may ayında Yurdu dəhşətini 24-də qutarır. Ə, düz altı ay bundan sonraki payızdadır. Amerikanın və İngiləsinin qoşunları İrandan çıxırlar. Yəni Japan ki bu Almanın müttəhədlənməndi, sentyabrın 2-sində, yəni Düz şəhərlərin 11-ində, yəni Firqan gücünün yaranmasından qabaqda ə, şikəs yer və ə, bu ə, tarixi dostlar nəzərdə alırlar. 6 ay ondan sonra ki, 2 martdır. Bunda başladılar qoşunların İranın şumalından, xüsusən Forasan'dan çıxartmağa oyunçu xəbərçilər deyir. Və bunun hamısını biz Robert Rousso, təbətdir ki, kimi, ə, özü bir nizamlı şəxsdir, çoxlu teleqramları var, canlı görüşləri var, Təbrizdən və müxtəlif yerlərdən yazazəndə var bu, ə, qoşunların vəziyyəti haqqında və bunu 11 il ondan sonra bir ə, məqalədə ki, Military Journalda yazır. Azərbaycan Battle Night 1426 və Azərbaycanla Savaş 1325-ci ildə çoxlu bu cüzeyatın orada şərh verir can çatırıq bayrama təbiyyətən eh e, Noruz bayramıdır. Və e, burada eh 1-ci gündə yeni ilin peşəvəri e, nahardan sonra saat 1-dən 4-əcən neçə Azərbaycan rəjnoməsi deyir 50 min nəfər mərasimlə şir katırdılar. Bəli, dünyanın e, o bir köşəsində həmon gün 21 martda e, 1946-cı ildə Truman ki ə Rozveltin yerinə gəlibdi və yeni prezident olubdu. Stalinə bir ultimatum verir ki, indi bu müharibə qırarıdır. Almaniya və İngilis qoşunlarını çəkiblər. Sən də bu işi görməlisən, yoxsa biz də qoşunlarımızı İran'a gətirəcəyik. Hətta bu ə, danışıq haqqın ə, həddindədir. Bir yazıyı hələ mən buracan tapmamışam. Ə düz ə, o qovamın Moskva səfərindən sonra axar aylarında Satçkovun əlin Stalin qovrumun əlinə və yeni bir səfir kimi texnola göndərir. Düz Fervərdindən elə 6 gün keçəndə Satçkov yeni bir fəzər kimi gəlir. Ə, üzrəm, yeni səfir kimi gəlir. Qovrumla görüş elir və orada bir muqavimə müvafiqətnamə yazışığı bu adlandat hànılır. Birincisi budur ki, Qızıl Ordu 1 ay yarım çərşdə İranı təxliyələsən Bunun kenarında bir müxtelif İran-Rus dublu neft şirkəti yaranıb. 50 illik, 50 -si yarısı İranın, yarısı Rusların. Və bu nun şirkətin həm işlərinin əməli olması lazımdır. Bu şühdman 15-ci məclis təsdiq beləsin. Və bunun qarısında təxmin turlarşı Azərbaycan da İranın içəri məsələsidir və bunu qəvam özü gəb işdə hər həlləmir və beləliklə onun gəvam pişəvərinin muzahiriə keçir. Bunun qırağında deməliyəm ki, düz bu günlərdə hətta biz 16 i Fervərdin'dəki bu təqdimi düşübdü. 24 i Fervərdə görürük ki, hə, yəni müsənətlərə çatdırırıq ki, ə, mərkəzi hökumət qoşunların gəzvinin yaxınlığına doğru aparır. Və bunu soraldaq və işarələyəcəm ki, zəncana e, həmləllər edirlər, orada istifadə edirlər. Və bunu qanun öz xassələrinə mükəmməl yazıbdır. E, Beləliklə 18 fevral 1525-də rəsmi olaraq bu avam Azərbaycan milli hökumətinin Taniyer və onun bir e, muzakirəyə girir. E, bu mərtəbə müxtəlif e, təbii ki hər ki, tərəfdən müqaviməti vardır. 2 ORD 81.7 maddədə ə piş müzakirə deyilən mətnin yolu rəsmi və ə, müzakirə başlanır. Müzakirədən qabaq bunu deyim ki, piş əvəri təbiiyyətən bu xəbəri eşit, eşitdərkən istir ki, öz dostluqların çox olsun, bilir ki, cüz qoşular oradan çıxıbcək. Ə o cümlədən ə Çuristan milli hökuməti ilə dostluq qərərdadı bilməlidir. Bu ittifaq Təbrizdə düşür. Qazi Muhammad, Seyf Qazi, Sad Qazi, Zurbey Bahadırı Ömər Xan ki, Şikak əlindəndir. Gəlirlər Təbrizdə dərlə dəttballılar və burda vətən e, söhbət burdan, gözüşlük torpaq baxışından biz bir-birimizi e, torpaq davamız yoxdur. E, dil baxışından da bir-birimizə köməkləri elərik və o da buduşu Azərbaycan daxilində olan kürdlərə, biz kürd dilində, həm ölkə məqamlarında, həm idarələrdə köməkləri elərik və Kürdistan içərində olan, içərisində olan azərbaycanlılara. Kürdlər buşur, Kürdistan e, milli hökuməti buşur görə. E, Rus öçrələri cavab vermir Tehran'da nəticəsi bu olur ki, qəvam təsmin türki bir siyasi nizami heyət yola və yoluya və bu təbiiyətən bu heyətin çərçivəsində biz təhən əla direktor müzdəratan cən nümayəndəsi Əbulhəsən Əmidinurudə, Ruzome Dadtan, Əhməd Marci Ruzome Staradan və Əbulhəsən Vərs. Bunlar ə, adamları ə, yollamaqda hədəf budur ki, E, e, rustar əgər e, e, qoşunların boşaltmasın, e, e, Azərbaycan boşaltmasından mütləq olarlar. Bu əsaslanan vaxt öcəmi dil nuri cədid peşəvərini görür, deyir ki, mən səndə qəbuldan bir peyğamım var, o da budur ki, gəvam e, istəsən, gəlsən, hər bir nazirlik postu istəsən, onu e, ələ gətirəsən, e, istəsən qəbul edə bilərsən. Təbii ki, xoş pişəvərdir bu məsələdən heç bir təəccübü eləmir. Deyir ki, ə, mən necə bundan qabaq da qəvamı mültecə tanırdım, həqiqətə yazmışam. Və bu şiçi başlanıbdı. Azərbaycanlar nə hissət, qanlar tökülüb bunlar ötür. Bunu eliya bilmərəm ki, gələm, hələ bir nəxsbəzirin vəziri ola. Ədirə olunub, sənə ayrı bir təklif adı var. Sən gələnə e, standart olacaq. Bunu da qəbul eləmir və deyir ki, son təklifdə budur ki, hər bir standartı ki, sən təklif edəlsən, eləyə bilər. E, Məbtəş şah da bunu təsdiq eləyə, e, burada e, eləyə bilərdi olsun. Beləliklə, e, peşəvənim Zəfər Firozun e, müvafiq mu məsə yazılır. E, bunu mən çox qısalı deyim keçin, çünki mən artıq e, uzun oldu. Səhirəm bir e, yed səçisdə yeddi qutaram bunu əgər icazə versəsə. Eee, burada görürük ki, Azərbaycan Milli Məclisi, eee, təbdil olur Əncəmə-i Ərəb-i Vilayətiyə, eee, bu qərardan sarsında, o stondar daşı təyin olunur ki, eee, Cavət də bundan qabaq ə, ə vənədi, daxilə vəziridir. Dövlətin Azərbaycanın 75% maliyyatı Azərbaycan daxilində xərclənirlər, 25% Azərbaycandan qırağa və fədailər də burada jandarməriyə təbdil olmalıdırlar. Silahlar da şərh olunubdur, torpaq bağışlan qəbul olunur və türk dilində fars dilinin qıranda Azərbaycan dili evlə tədris olunur. Başqa yerlər də olsun. Bunun qıranda zəncan mərkəzi dövlətə verilir vəli qranda e, tikap ya tıçandırə və sərdaş ya saradaş Azərbaycanna verilir. Eee beləliklə e, Cavidov standart şəxslər olur isəcə məiyyəti, ləyaheti və peşəvəri də özün sədrlikdən çəkir. Ya e, çəkir qırağa. Və bu gündən e, demək olar ki Azərbaycan milli hökuməti öz xidmətdarlığından xudmuqdarlığı, gözün yumur və necə ki burda olan hər nəmələ yaranmış simətlər də açıqdır. Mərkəzi dövlətin idarə sistemlərinin təqrir olur. Qəbulum siyasətləri burda mühüm idi. Hələ məmul çox sürətlə keçirəm ki, həm xarici dünyadan çıxış, həm e, içəridə başdır pul deylərin, pul deylərə meydan verir, 4 dənəsini 4 nəzarət dənə sona yaradıbdı. Əcmlə başdır İranlı propartisinin yaratmağa ə və ster sollarla və liberallarla ittifaq eləsin və bayaq dediyim kimi ə, o 15-ci məclis gerə Azərbaycan da keçirilə məşrutiyyətlə çat da İran da olməyəcək məğer Azərbaycan da ola və 15-ci məclisin olması həttən buna lazımdır ki, rusların qoşunu ordan çəkilə və öz qoşunumu da aparım Azərbaycana. Və burada görüş ki, Əli Rəzmara ki özü bir e, mərkəzi şəxslərdən biridir. Qəiddir. Hər ordu başlığına e, Shvartskov kimi şəxslərdən istifadə edirlər, e, nizami işlərdir. Bu e, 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 ki qəvam avdatdı. Buna mən üçün üzün çəkər keçirəm icazə versəzsiz. 12 şəhərdə təbiiyən çoxlu ittifaqlar üçün düşür. Budur şu e, ə islahlar üçün elənilibdi. Bunu 12 şəhərləni danışdıqlarımızda biz ə, padiqanın danışıqlarında görürük ki, deyilir ki, Azərbaycanda biz yarım milyard nəfər ə, yer sahibləmiş, də şimalətmiş, universitetmiş, banklar və 200 min nəfəri savadsızlıqdan rəcət vermişik. 500 mədə səkətlərdə qəsəbələrdən aşmışuş və nə qə 50 kilometrdə dəmir lülə təhmişlər. Bunlar ola bir sıra nümunələrdədir. Bu işlərdən görünübdü vəli e, necə ki, hətta azərbaycan e, millət e, hökumətin müxalifləri və mütəqqidləri də bunları qəbul edirlər ki, bu görünmüş işlər birinin içərisində bu 16 il ərzində görüşə xambarı və 4 il ondan sonrakı Məmməd Əziz Qaçar var idi. Onlardan da çoxdur Azərbaycan ə bunun e, müxaliflər namayın keçirəm şəxsual qismətlərdə e, yetişaq e, necə ki dedim e, təbiyyətən vaxtında Azərbaycan e, milli hökuməti e, gəlir bu e, fədailərin e, ki Gə, qərar düşü avan 30-da zindandan çəkür eşiyə. Vəli neçə 3 gün ondan qabaq hətta görürük ki, bunlar bəxt edirəm ki, başçılar ərtəşin yollamağa və zindanda qanları tökürlər. Və sorullar görürsüz ki, qavan bu məclubun tarixində bu təvaffuqnamədə də ala qarışdırır 27 avan 30 avan da. Hər halda bu ittifaqlar düşür çünki hədəf də budur ki, bu qoşunları biz Azərbaycana tökməkdə istəxorda sisçilər sülh ə, yolu ilə qabağa girsin. Və e, Şuvarçkov, çünki Amerikanın ə, generallarındandır, ə, Azərbaycana həmblərini naxışsını çəkir. E, bu məsələdə təbiiyyətən Amerika və İngilis himayət edilirlər, nə düşdürlər miyani hümlə olur və ruslar dimlər. Əzəbzadana həmələ Əzərin e, 13-dən başdır. E, burada e, Rəzmarağa e, səldə şarj və iqtidarı Əhməd Zəngəneh ki, e, təzaxdan Azərbaycanın azad olubdu. O, gəlir, yeni bir məğdini seçir və Zəngəri ondan soruşur ki, sən ki istərsən bu Azərbaycan həmliyə eləysən, bunun fərmanı də kimdir? dir o ferman deyir Sərhəm piyada Həşimə. Dirniyəm ona görə ki bu İranın düşmənləri dünyada nə şeylirlər ki, Azərbaycanlılar istirlər Azərbaycanın, Azərbaycanın ayrılması Azərbaycanlıların istəyi idi. Və bütün bunu istəyib biz dünyada bu təbliqin gaban Allah cəh bir nəfər Azərbaycanın əfsərdən istifadə edəcək bu qoşunun başında. Və bu işi də e, verilər Sərhəm Hüseyni Həşimə ki از آبادیانیت بلالا اونان میشه اونان سراخت که محمد ازا شاه خیال راحت ده گوام اونان رزمان رینم از زنزانده فروتگاه ها و اردا او معروف فرمان تاریخ فرمانون وره که تحت ده جواندار و تحت ده ملت وزیفه سیده که بود نام لکه ای وارد مملکت این اتحاد ننسیله وزیفه جوانان کشور و فرد فرد ملت خاصه هوای تمنی است که این لکه بدنامی را از دامن کشور به و آثار این بدبختی را با طرزی مطلوب و اسلوبی پسندیده از تاریخ پر افتخار کشور خود پاک نمایم. بر ماست که بدون اطلاف وقت و پیش از آن که نخشه های شوم در آن منطقه صورت عمل به خود گیرد این منطقه زرخیز را از چنگ اهریمنان ماجراجو نجات دهیم و به عملیات ki əməliyyat başlayır. Üç dən sətunda, bir məhver Zənzan-Təbriz yolu, ikincisi Tik-Xəp Cəhan Şahəndə yolu, üçüncüstandan və biri də şimaldan ki, Rəşq yolu Astara-Ədəbədən Azərbaycanı həmlə başlanır. E, Buçu içhəridə milli hökumətdə təsmin tutularaq ki, biz Çiriki yolu əlvirax, müsəlləhanın gah, Metliax ya bu işi görməyək. Bu hər kəsin mətrəh olur. İkinci e, yolçu e, tərkib-i qəmətdir və e, təslim olaq ki, bu qardaş ölümü qabağa gəlməsin, qanlar tökülməsin ki, bunun çoxlu tərəfdarı Salihullah Cavad və Ali Şəbsləridir. E, burada təbiyyətən pişəvəri özü, ucurçu da bu addları tapmaq çətindir ki, bu xancıları nəyə rəy verilə, birazın bilmək olur. Bəli. Ucurçu göstərilir. Pişəvər təbiyyətən bu dəmin nəzər çəkdi tərcə müqavimətə ona e, məcburiən yəni, qəbul elir və belalıqla özün də firqəni sədrindən saldır və yerinə Əhmədi bir yağ olur. Və İttilati üzrə məsədə 19 avbanda azərdə üzüstan yazır ki, o sərbazlara, əfsərlərə salam olsun ki, gedirlər vəzifələrini azadacanda görələr. Seyid Mahmud Tağdani də zülfəgarları Quran altından keçirir, dualar elə şücaətsinlər Azərbaycanı nəcat versinlər. Müxtəlif dəlillər var. Şikäst verilməyə, şikäst tapmasına mən onlardan keçirəm. Nəhayət, yazıda olsa, bunu əvvəldə sizə bir slayda göstərdim ki, Vəliyyət Təbrizdən çıxanda cəmaət uşaq kimi ağlıyırdı. Vəliyyət Təbrizdən uzaqlaşarşən cəmaət papaqların güyə atırdılar. Pişəvəri gedəndə nə oldu? Bunu siz deyirsiniz. Çox sağ ol.